Yağış yağan kimi axlar aşıb daşdı. Səbəb isə yığılıb qalan tullantılar idi. Şəki şəhərində yaranan bu mənzərə bizə çoxdan tanışdı. Şəhərin küçələri elə iki gün öncə də eyni aqibəti yaşadı. Küçələrdə yenə su dizə qalxdı, hərəkət çətinləşdi. Axlarda qalan tullantılar suyun axını ilə müəyyən ərazilərdə toplandı. Nəticədə mərkəzi küçələrdə antisanitar vəziyyət yarandı ki, bu da heç də ürək açan deyildi. Nazirlər Kabinetinin qərarı var ki, zibili zibil qabından kənara və şəhərin ərazisinə hər hansı bir yerə vətəndaş atırsa, yerində 20 manat cərimədir. Amma o mexanizma hazır olub, yəni bizim Kommunal Təsərrüfat İstehsalat Birliyin cərimə eləməyə heç də ixtiyarı yoxdur. Onu bilirsiniz ki, məlum idarələr var ki, ekologiyadır, sanepistansiyadır, onlar cəriməsini eləməlidirlər. Qədim tarixə malik olan turizm şəhəri Şəkini turistlər tez-tez ziyarət edir. Və təbii ki, onları bura cəlb edən amil tarixi abidələrlə yanaşı Şəkinin əsrarəngiz təbiətidir. Şəkiyə gələn xarici qonağın bu mənzərəni gördükdən sonra ölkəsinə hansı təəssüratla qayıdacağını isə təsəvvür etmək elə də çətin deyil. Elə buna görə də şəhərin təmizliyi əlaqədar qurumlarla yanaşı sakinlərin də marağında olmalıdır. Deməli, evlərini təmiz saxlayırlar, amma şəhəri təmiz saxlamaqda elə bil ki, qadir deyirlər. Şəhərin də təmizliyi kimindir? Həmin vətəndaşlarındır, sənindir, mənimdir. Onsuz da biz o zibilləri oradan daşıyırıq. Gördüyüz kimi şəhərin təmizlənməsi üçün görürsən bir sutka, iki sutka vaxt lazım olur. Bugün kommunal təsərrüfatın imkanı var ki, bütün əraziyə avtomaşın xidməti göstərir. Havanın yenidən isinməsi ilə problemin artıq arxada qaldığını düşünmək elə də düzgün olmazdı. Payız artıq öz çıltağızını bir dəfə göstərib və bu mənzərənin növbəti günlərdə də təkrarlanmayacağını heç kim təminat verə bilməz. Ona görə də hamılıqla şəhərin təmizliyinin qayğısına qalmalıyıq. Gülgəz Mustafayeva, Məmməd Məmmədov, İmran Rəsulzadə, Fərid Rafiqoğlu, Şəki.